Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 25-də səhər saatlarında Xankəndini tərk etmək istəyən separatçıların keçmiş lideri Ruben Vardanyan bunun üçün qeyri-adi üsula əl atmağa çalışıb. Oxu Azın əldə etdiyi məlumata görə Vardanyan Laçın sərhəd buraxılış məntəqəsinin rahat keçmək üçün qadın qiyafəsinə girib. Lakin sərhəd buraxılış məntəqəsinə çatmamış anlayıb ki, kimliyi texniki vasitələrlə müəyyənləşdiriləcək. Buna görə də avtomobili geri çevirərək yenidən Xankəndiyə qayıdıb. Vardanyan qadın geyimi seçməsi təsadüf deyil. Hiləgər separatçı çox gözəl bilir ki, Azərbaycan əskəri mülki əhaliyə, xüsusilə də qadın və uşaqlara humanist münasibət göstərir. Ancaq Azərbaycanın hüquq mühafizə orqanlarının da zərgər dəqiqliyi ilə işlədiyindən xəbərdardır. Buna görə də qadın paltarı ilə qaçmaq niyyətinin puça çıxmağını gec də olsa anlayıb.